1918-1920-ci illərdə mövcud olan Azərbaycan Xalq Cümhuriyyəti müsəlman şəhidinin ilk demokratik respublikası hesab olunurdu. Qısa müddətli fəaliyyət dövründə dövlət quruculuğu, idarə etmə, təhsil, elm, dil, bayraq və digər sahələrdə mühüm qərarlar qəbul olunmuşdu. Azərbaycan Xalq Cümhuriyyəti dövründə qəbul olunan bəzi qanun və qərarlar Milli Şura, müvəqqəti hökumət, müəyyən vaxtlarda isə parlament tərəfindən yerinə yetirilmişdi. Cümhuriyyətin qanunverici orqanı əvvəlcə Milli Şura, daha sonra isə parlamentə keçmişdi. İcra edici hakimiyyət isə hökumət kabinetlərinin əlində idi. 1918-ci il iyun böhranı səbəbilə Milli Şura öz fəaliyyətini dayandırdığına görə icra edici və qanunverici hakimiyyət ikinci hökumət kabinetlərinin əlinə keçmişdi. 1918-ci il may ayının 27-sində Milli Şuranın ilk iclası keçirilir və bundan bir gün sonra İstiqlaliyyət bəyannaməsi qəbul olunur. Həmin bəyannaməyə əsasən Azərbaycan Xalq Cümhuriyyətinin yaradıldığı elan olunur. 1918-ci il noyabr ayının 20-sində Azərbaycan parlamentinin yaradılması ilə bağlı qanun Milli Şura tərəfindən qəbul olunur. Həmin qanuna əsasən Milli Şuranın qərarı ilə yaradılan Azərbaycan parlamenti 1918 dekabrın 7-sində öz fəaliyyətinə başlayır. 1918-29 may ayında Milli Şura tərəfindən İrəvan şəhərinin Ermənistana paytaxt qismində verilməsi ilə bağlı qərar qəbul olunur. 1919-cu il iyul ayı parlament müəssisələr məclisinə seçkilərin keçirilməsi ilə bağlı əsasnamənin tətbiqi barədə qanunu qəbul edir. 1919-cu il avqust ayı parlament tərəfindən Azərbaycan vətəndaşlığı haqqında qanunu qəbul olunur. 1919-cu il ölkədən məhsulların xaricə azad şəkildə ixracı ilə bağlı zəruri qanunlar yenə də parlament tərəfindən qəbul olunur. 1919-cu il sentyabrın 1-də Bakı şəhərində Dövlət Universitetinin təsis olunması ilə bağlı qanun parlament tərəfindən qəbul edilir. 1920-ci il yanvar ayı parlament tərəfindən Fransa, Böyük Britaniya, İtaliya, İsveçrə, Almaniya, ABŞ, Polşa və Sovet Rusiyasında diplomatik nümayəndəliklərin yaradılması ilə bağlı qanun qəbul olunur. 1920-ci il 27 aprel ayında parlamentin sonuncu iclası keçirilir və burada Məhəmməd Əmin Rəsulzadə və Şəfibəy Rüstəmbəyovun kəskin etirazlarına baxmayaraq iclas axşam saat 11-də hakimiyyəti dinc yolla dövlət müstəqilliyinin saxlanması və sərişətlərlə bolşeviklərə verilməsi ilə bağlı qərar qəbul edir. 1918-ci il iyul ayında hökumət kabineti dövlət bayrağı haqqında qərar qəbul edir. 1918-ci il iyun ayında hökumət kabineti tərəfindən Azərbaycanda ordu quruculuğu prosesinə rəhbərliyin Qafqaz İslam ordusunun komandanı Nuru Paşaya həvalə olunması ilə bağlı qərar qəbul edir. 1918-ci il 27 iyun ayında hökumət kabineti o zaman Türk dili adlanan Azərbaycan dilinin dövlət dili elan edilməsi ilə bağlı qərarı qəbul edir. 1918-ci il 28 avqust ayı məktəblərin birləşməsi ilə bağlı qərar hökumət kabineti tərəfindən qəbul olunur. 1918-ci il oktyabr ayı hökumət kabineti neft mədənləri və zavodlarını, Xəzər ticarət donanması gəmilərini sahibkarlara qaytarmağı nəzərdə tutan qərar qəbul edir. 1918-ci il noyabrın 1-də Hərbi Nazirliyin yenidən bərpası ilə bağlı qərar hökumət kabineti tərəfindən qəbul olunur. 1918-9 noyabr ayında hökumət kabineti dövlət bayrağının təsvirinin dəyişməsi ilə bağlı qərarı qəbul edir. 1918 noyabr ayında senzuranın ləğv olunması ilə bağlı qərar hökumət kabineti tərəfindən qəbul olunur. 1918-ci ildə hökumət kabinetinin qərarı ilə Yelizavetpol şəhəri yenidən Gəncə, Qaryacın qəzası isə əvvəlki Cəbrayıl qəzası adını alır. 1919-cu il yanvar ayında Şuşa, Cavanşir, Cəbrayıl, Zəngəzur qəzalarını əhatə edən Qarabağda general qubernatorluq təsis olunması ilə bağlı qərar hökumət kabineti tərəfindən qəbul olunur. 1919-cu il fevral ayında hökumət kabineti tərəfindən Naxçıvan, Ordubad, Şərur Dərləyəz və İdibasar ərazilərini əhatə edən Naxçıvan general qubernatorluğunun yaradılması ilə bağlı qərar qəbul olunur. 1919-cu ildə hökumət kabineti tərəfindən əlifba islahatının keçirilməsi ilə bağlı qərar qəbul olunur.